Əgər iki insan Quran oxuyursa, ikisi də düz oxuduğunu deyirsə, biri deyir mən düz oxuyuram, o biri deyir mən düz oxuyuram. Sən oxuduğun kimi deyil, ya elə yazılmayıb filan. Belə olan halda o insanlar inkar etmiş olurlar və dindən çıxarlar. Sual zamanında tarixdə yaşanmış bir sualdır. Sual Quran yazıya alınmamış. Sadəcə hıfızdan, əzbərdən oxunan dönəmlərdə səhabələrin birbaşa Rasulullah sallallahu aleyhi ve sellemin mübarək ağızlarından aldıqları şəkildə Quran oxuyan zamanda belə bir problem yaşandı. Bunu bizə Huzeyfətü ibnül Yəmən adında bir səhabə xəbər verir. Bizim bu Azərbaycanımızın fəthi zamanı iki korpus deyək. Bir Şam korpusu, bir də İraq korpusu. İki korpus ordu var. Bunu da qoyub bir başqasına keçək. Yəni, artıq İslam ölkəsi genişlənib, müsəlmanlar çoxalıb, əhali artıb. Artıq ordular var, ölkələr var, iqlimlər var. Və bu iqlimlərdə də korpuslar var. Şam korpusu, bir də İraq korpusu. Yəni Şam ordusu, bir də İraq ordusu. Və bizim Azərbaycanı buraları fəth edən zaman hər iki korpus birləşib bu tərəfə fəthə gəliblər. İslamı yaymağa gəliblər. Və bu zaman heç şübhəsiz Şam korpusu və İraq korpusu ikisi birləşir və ikisinin əsgərləri arasında Quran oxunan zaman həmin bu şey qarşıya çıxır. Şamlıların oxuduğu Qurana İraqlılar, İraqlıların oxuduğu Qurana da Şamlılar səhv oxuyursunuz deyirlər. Niyə? Çünki İraqlıların ustadı, İraqlıların müəllimi Abdullah İbni Məsuddur. Yəni, Abdullah İbni Məsudun rivayəti və Həzrət Əlinin rivayəti burada daha yayqındır. Bu tərəfdə isə, Şamda isə digər rəvayət. Digər sahabələrin oxuduğu, Ubey İbni Kəb və s. kimi digər sahabələrin oxuduğu qiraət məşğuldur. Və hərflər var, fərqliklər var. Və sahabələr deyir ki, Quranı səhv oxursan, o da nə deyir, sən səhv oxursan, belədir. Və eyni şey burada bu söhbət dayanır və onlar başı birbirini Allah muhafizə təkfir eləməyə. Sən Quranı səhv oxuyursan, belə olmaz. Quran belə oxunarsa, sən dindən çıxarsan, sən səhv oxursan da kafir olursan. O deyir, yox, mən düz oxuyuram sən. Və bu hadisə heç şübhəsiz orduda iştirak eləyən mübarək səhabə Huzeyfə ibnül Yəmənin nəzərindən qaçmalıdır. Və bu götürür, geri bir məktub yazır Həzrət Ömərə. Ki, ya Əmirəl-Müminin, səhv eləyirəm, Osmana, Həzrət Osmana. Ya Əmirəl-Müminin, ümmət ixtilafa düşməmiş, bunun qarşısını al. Neynəməli? Bir Kitab-ül-Um var, Həzrət Əbbəşirin dövründə yazılıb, bir nüsxədir və bu Məqarül-Xilafətdədir, xəlifənin iqamətgahındadır, evindədir. İqamətgah demək doğru deyil də, evində. Bir dənə yazılı nüsxə var. Quranın bir tək yazılı nüsxəsi var, tam. Bir də səhabələrin özlərinin əlində olan nüsxələr var. Abdullah İbn-i Zübey nüsxəsi var, Abdullah İbn-i Məsud nüsxəsi var, Zeyd İbn-i Sabit nüsxəsi var, Həzrət Əlinin nüsxəsi var və s. və ilə. Və hərəsinin də nüsxəsi özünə görədir. Yəni, nüsxələr arasında fərqliliklər var. Bu da nədən gəlir? Qiraət fərqi, hərf fərqi deyirik buna biz Quranda. Və Həzrət Osman səhabələri yığır. Heç şübhəsiz Abdullah İbn Məsud da oradadır, Həzrət Əli də oradadır, Zeyd İbn Sabit də oradadır, Ubey İbn Kəb də oradadır və digər səhabələr. Ki, bax, belə bir problem var. Hər ölkənin, hər məntəqənin adamı
özünün oxuduğu Qur'anı doğru sayır, bir başkasını səhv sayır, neynəməli? Və Həzrəti Əbu Bəkirin dövründə yazılan müshəfin belə bir xüsusiyyəti var idi, belə bir özəlliyi var idi. Bütün qiraətlər oxunurdu, yəni orada nöqtə filan yox idi, sadəcə hərflərin korpusları, gövdələr yazılmışdı, nöqtə filan yox idi. İstəyən yəməlunə oxuyurdu, istəyən də təəməlunə oxuyurdu, söz misalı çəkiləmiyən. Yığışdılar neynəməli və qərara gəldilər ki, əllərdə olan müshəflər yığılıb, yandırılacaq. Müshəfin deyilən və Həzrəti Əbu Bəkirdən, Həzrəti Əbu Bəkirin ithalından, dünyasının dəyişməsindən sonra Həzrəti Ömərə, ondan sonra da Həzrəti Ömərin qızı, Rəsulullah sallallahu əleyhi və səlləmin xanımı, Həfsə anamızda qalan müshəni gətirək və o nüsxə əsasında Quranı çoxalda, digərlərini yığa və belə dilədilər. Bundan sonra Quranın 5 nüsxəsi yazıldı və digər bir rivayətdə 7 nüsxə, digər bir rivayətdə 6 nüsxə önəmli deyil. Artıq bundan sonra Quran çoxaldı və o birisi nüsxələr toplandı. Bu, bunun tarixçəsi. Bugün belə bir hadisə olarsa, nə olar? Yəni, iki nəfər Quran oxuyur, biri deyirsən səhv olursan, biri deyirsən səhv olursan. Bu zaman onları üçüncü bir Quran bilən adamın, Quran və hocasının, Quran ustadının, Quran elmini bilən bir adamın Quranı doğru oxuyan, Quranı ustad ağzından, ustad dilindən oxumuş bir insanı yanına aparırsan. Hepsi onun yanına getməli. Və deyir ki, mən belə oxuyuram, bu da belə oxuyur, hasımız biz oxuyursa, onu göstər, hasımız səhv oxuyursa, onu da düzəlt deyə. Üçüncü bir kəsin yanına gedilir. Və bu şəkildə. Yoxsa bu bir cəhalət olar ki, mən oxuduğum şəkildə deyim doğrudur, qarşımdakına deyim ki, sən səhv oxuyursan, səhv oxuyursansa, bilərəkdən belə eləyirsənsə, sən kafir oldun və yaxud da o birisi ona desin. Bugün bu problem yaşana bilməz. Niyə? Çünki ikisi səhv oxuyacağını bir ayənin ya bir sözün üzərində ortaq məxrizə gəlmirsə, üçüncü birisi var bunun. Artıq bu Quran, əlhamdülillah, elə bir haldadır ki, cümbatan cündoğanda Quran oxunan elə bir yer yoxdur ki, orada Quran oxunmayan. Hər yerdə Quran oxuyan var, Quran oxuyan alimlər var, Quranın hərfinə kimi, onun tələffüzünü filanı bilən böyük alimlər var. Yəni, bu gün elə bir problem yoxdur. Əgər elə bir problem olarsa, o həmin problemi o şəkilə salıb böyükdən insanların cəhalətindən xəbər verər. Ki, o ona kafir desin, o ona kafir. Niyə qardaş, niyə bir-birini qırırsa? Get bir, bilən üçüncü bir adamdan soruş, kimin səhəb, kimin düz oxudu onu deyəcək.